şey yok. Sana kurban olayım. Şükür sana. Yaşasın bizim asker. Yaşasın.
Seni karşıladık yüreğine Kulluğunda dur bu çürde Hanzalan Dur bu çürde Hanzalan Bugün anın adımadın ey Hanzalan Kim dövüşür benze gözleri tohtu Sen gülle düşmen yüreğine oktu Sevincimin hattı hududu yoktu Eyleşim benimle yanbaya Maşallah ilahi korusun seni Sen olan yerde kimdi paşin ya? Sen olan yerde kimdi paşin ya? Karabağ'ın hakkında gedirmezsiniz İmam Hüseyin ordusudur ordumuz Bir ağızdan bizim bele bir arzumuz Kapında ey ey toy nişan zavar Kapında ey ey toy nişan zavar Kuru badula meclisi meydan zavar Zavar biz gele Donak toy ele giden gerey eyle şey Senin için biz olan ele mehman zava Gerey özümüz sana olan mehman zava Ay şükür yine adınla yükselmişsen Yorulanda eyleşip dincelmişsen Şükür olsun kendine de gelmişsen Yine de çıkmı tahtına sultan zava Yaşasın hayat bu firavan zaman. Yaşasın hayat bu firavan zaman. Ay kurtulma.
oxuyar, laf elə oxuyan cavan. Sevdiyin olar oxuyan cavan. Anacanı öpər evində sənətkar oldu. Atın bağa, atın ağa sən də onun üçün var oldu. Atanı acan cavan onun üçün var oldu. Düşmanların hamısı baxar oldu. Qabağında dura bilməz düşman cavan. Qarşında gördü Koroğlu Qarabağ axtarın. Cavad kimi erməni soldatların 10 dəqiqə eylədi çurban cavan. Azərbaycanlısan, kəhçimisən, sən əxı kürdə xanlısan. Yolu gözləyir kəndislər cavan. Yolu gözləyir kəndislər cavan. Olmamısan bugünə qədər avarə. Özünü eyləmişsən həmişə idarə. Fikrətdə vırırsən cınlararə. Səni də unutmayıbdı aslan cavan. Hamı gördü sən bu üstü baş bir. Maşallah gəldin olmuşam maaş bir. Səndə vardı hər cürə imkan cavan. Səndə vardı hər cürə imkan cavan. Axı səndə meclis olur imkan cavan. Hər sözü bu yer yersən üzülsün. Kətdə gəl.
edilsin meydan zava. Kurumu batman edilsin meydan zava. Mən cavanlara öyrədəcəyəm. Nə qədər saram qədrimi bir gedəcəyəm. Hanı axı bayram baba Gülhan cavan. Baba Gülhan cavan səndir. Kardeşimiz Cevher'in üçte Kırdaxanıya gələn kimi gülmüşəm. Qarabağı mən televizorda görmüşəm. Canlı görəm Şah Zəncivar Sizimiz sınavdı, sen için kesildiğini imtihan zaman. Sen için kesildiğini imtihan zaman. Tarihte gör ne erte ad olubdi, onlarında da bir sabah olubdi. Ölkemizde bir zavad olubdi, ölkede bir de han zavad olubdi. Sen de bu kürda hamızda han zavad. Dostlar yenə yuvandı, mən deyəndə alqışda arxalandı. Ağrı şeyləri dostlar arxalandı. Dava karola, toylar nə deyəndi? Başladı iqtisadi böhran. İqtisadi böhran zavar. Axı səndir meclisi meydan zavar. Axı səndir meclisi meydan zavar. Gözəl tədbirə, evin kəndə gəlibdir birdən birə. Allah
bir daha oğul versin sadece. Sağ ol cavan, icirmeli de atırsan. Ele ele dün derdime derman. Ekran zavallı. Ay şarjı zannediyen, şarjı zannediyen, şarjı zannediyen.
Yusuf'e davam diyersen, Moskova'ya da bizden salam diyersen, salamlıyı hop şükürde. Başka yere yüzülsün. Ova! Şerbet, acerik, öşe.
özel torti şansa var. Oyun olsun da bu arada. Hoş geldiniz.